Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən ölkə ərazisində 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə tədbirlər keçirilir. Qanunun keşikçiləri yol hərəkəti iştirakçıları arasında bu dəfə ən çox xanımlara saxla əmri verib. Qadın böyük qüvvədir. Elə qadınlar var ki, onlar öz bacarıqları ilə hətta kişilərdən də geri qalmadıqlarını sübut edirlər. Zərif cinsin nümayəndələri üzərinə düşən bəzən ağır yükü də daşıya bilirlər. Bugün qadınların günüdür. Polis ənənəsinə sadiq olaraq sükan arxasında olan xanımlarımızı bayram münasibəti ilə təbrik etdi. Bugün saxlanılan xanım sürücülər inzibati məsuliyyətə cəlb olunmadı. Onlar barəsində tənbih tədbirləri görülmədi. Əksinə, yol polisi xanım sürücüləri sevindirdi, gül buketi hədiyə edərək. Yol polisinin bu adımı xanım sürücülərimizin lap ürəyincə oldu. Yol polisi bayram günündə iş başında olan 103 xidmətinin tibb bacılarını da unutmadı. Onları təbrik edib hədiyə verdi. Və bu təbrikimizi Bakı Şəhər Dövlət Yol Polisinin rəhbərliyi əməkdaşları adına qəbul edib və bütün xanımlara da çatdırırıq. Dükan arxasında hərəkətdə olan xanımlar aşağılanırsa, onlar saxlanılır və söz yox ki, hər hansı bir xətaya yol versələr də belə, onlara inzibati tənbih tətbiq etmə deyil, əvvəlcədən tərəfimizdən hazırlanmış gül çələngləri təqdim edilir. Xanımlarımızı təbrik edirik. Qoy qızlarımız gəlin, gəlinlərimiz ana, analarımız nənə, nənələrimiz isə uzun ömürlü olsunlar. Əziz xanımlar, sükanı belə saxlayın. Bayramınız mübarək. Hürü Əliyeva, İbrahim Yusifli, İTV Xəbər.